Binəqədi rayonu DSK 4 deyilən ünvanın sakinləri yollarının vəziyyətindən giləylənirlər. Onlar deyir ki, təmirsiz, asfaltsız yolları ilin yağıntılı fəsillərində xüsusilə keçilməz olur. Payız-qış mövsümü bitsə də, bu sakinlərin problemi bitmir. Çünki isti havalarda təmirsiz yol başqa bir problemlə qarşılarına çıxır, tozlu hava problemi ilə. Hələ yaydı, su yoxdur. Birazdan da yağış yağacaq. Suyun selin içindən maşınlar nə gəlib, nə gedir. Mənim balaca 4 yaşında nəvəm düşdü kanalizasiyaya, zibilin içinə, yanında olsun Allah. Pis zibilin içinə onu öldük, qutardıq, onu güclə çıxartdıq oradan. Belə çox pisdir bizim vəziyyətimiz, yol işimiz çox çətindir. Sakinlər iddia edir ki, dəfələrlə şəxsi vəsaitləri hesabına yola çıngıl töküb, vəziyyəti bacardıqları qədər yaxşılaşdırmağa çalışıblar. Problemin ən pis tərəfi odur ki, yolsuzluq həyati məsələlərdə də özünü göstərir. Belə ki, təcili tibbi yardım, taksi xidməti vaxtında bu əraziyə gəlib çıxa bilmir. Elektrosetdən gəliblər bu yolda, işıq çəkirlər buradan, kanalizasiya çəkirlər, yolu dağıdıb çıxıb gedirlər. Şeybin töktürüyü, qum töktürüyü, cəmaat, məhlə cəmaatı yığışıb buranı düzəldirlər. Bir aydan sonra gəlir ki, yolu qazırıq. Kaq abış norus demişkən. Sökürük, sökürlər, dağıdılar, düzəldən yoxdur. Sakinlərin problemini məsul qurum olan Binəqədi qəsəbə bələdiyyəsinə çatdırdıq. Bələdiyyə sədrinin müavini, sədrin səlahiyyətini müvəqqəti icra edən Rəşad İsayev küçənin qəsəbə daxili yollara aid olmadığını bildirdi. Lakin problemin yerli bələdiyyə tərəfindən nəzarətə götürüləcəyinə də söz verdi. Hal-hazırda bələdiyyə tərəfindən müəyyən müvafiq işlər, qurumlar var ki, onlar tərəfimizdə müraciət olunub. Onlar da bizə müsbət fikirlərini bildiriblər. Amma müəyyən kiçik kanal xəttlər ki var, kanalizasiya xəttlərdir, müəyyən su xəttlərin müəyyən ünvanlara verilməsidir. Müəyyən küçələrdə asfaltın simes alt yapının bələdiyyə tərəfindən düzəlməsidir. Bir də müəyyən kvadratlar var ki, həqiqətən də bələdiyyə tərəfindən icra olunur köməkçi yollardan. Amma əsas küçələr Azərəftə yol servisinin balansındadır və onların təşəbbüsü ilə həyata keçirilir. Hal-hazırda qəsəbə ərazisində 3 istiqamətdə asfaltlaşma işləri aparılır. 2 istiqamətdə iri diametri böyük turbalarla kanalizasiya işləri aparılır. Və demək ki, qəsəbəmizin 4 tərəfi də işıqlandırılıb küçə işıqları ilə. Adidən asfaltda da ki, hal-hazırda işlər aparılır. Yəqin ki, qısa bir müddətdə orada bir problem qalmayacaq. Ümid edirik ki, bu problem növbəti yağıntılı mövsüm gəlməmiş öz həllini tapacaq.